Ramiz Zeynalov hiç kimi saymır, hiçbir serhat tanımır. Ramiz Zeynalov'un Prizgin İkametgahı'nın arkasında Mehmet Aras Küçesi'nde ele villası 5-10 milyonluk villasının değeri, kıymeti var. Kanalımıza müraciət edən Şamil Musayev bildirir ki, o ağır vərəm xəstəliyindən əziyyət çəkir. O deyir ki, 2020-ci il pandemiya dövründə həkim arayışı ilə xəstəxanaya gedərkən onu yol polisi saxlayaraq 200 manat cərimə yazıb. Şikayətçi əlavə edir ki, xəstə olduğu üçün öz şəxsi avtomobili ilə hərəkət etdiyini və indi isə cərimə olduğu üçün avtomobilini texniki başdan keçirmirlər. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. İkinci qrup əlil, ağır vərəm xəstəsiyəm. Mənim deməli pandemiya dövründə 2020-ci ildə əlimdə mənim həkim arayışı olduğu bir halda, yəni ağır vərəm xəstəsi olduğuma görə həkimə getdiyim zaman dövlət yol polisinin işçiləri mənə saxladı 200 manat cərimə edir. Sonradan mən balnisiyaya düşmüşəm, balnisiyada yatmışam dəvələrlə. Bir ay balnisiyada, 5 gün 10 gün çöldə, təzdən bir də balnisiyada. Beləliklə mənim günüm balnisiyalarda keçir. Ağır vərəm xəstəsi. Bununla alaqədar olaraq mənim bir köhnə avtomobilim var. Yəni köhnə deyəndə 2006-cı il. Sadəcə onunla hərəkət eləyirəm, nəfəs alamıram, yeriyə bilmirəm. İnfeksiya ətrafa yayılmamağa görə öz avtomobilimlə hərəkət eləyirəm. Sənin cərmələrin var, sən keçə bilməzsən, sən gərək cərmələrin hamısını ödəyəsən, sonra keçəsən. Mən demişəm ki, mən maşını gətirmişəm, avtomobilimi gətirmişəm, dedim baxışdan keçməyə. Onun cərməyə nə aidiyyəti var? Cərmələrim imkanım olduqca ödəyərəm. Ümumiyyətcə, yəni ki, onlar qeyri-qanuni olsa da belə, imkanım olanda ödəyərəm. İndi siz məni keçirin ki, onun üstə əlavə cərmələr gəlməsin. Bunlar razı olmayıblar ondan, məni oradan uzaqlaşdırıblar ki, yox, bu mümkün olan şey deyil. İynə dərmana mən pul tapa bilmədiyim bir vaxtı, mən o cərməni necə keçirə bilərdim? Mən də belərlə Daxili İşlər Nazirliyinə müraciət elədiyimə baxmayaraq, heç bir haqq ədalət tapa bilməmişəm. Və eşitdiyimə görə Ramiz Zeynalovun Prizgin İqamətgahının arxasında Mehmet Aras Küçəsində elə villası 5-10 milyonluq villasının dəyəri, qiyməti var. Və Baş Polis İdarəsinin yanında həmçinin böyük bir milyonluq villası var. Ona görə deyirlər ki, bu adam milyoner adamdır. Heç kimi tanımır, heç kimi saymır. Bu nə ölkədir? Bəs cənab prezident deyir ki, mən hər şeydən xəbərim var, hər bir vətəndaşın prezidentiyə. Bəs hanı? Niyə bu Ramiz Zeynalov var kimlərinin əlində biz ələk-vələk qalmışıq?